Yani bir anlık düşünelim ki siz polkovnik Aleksandrovsınız. Ben de polkovnik mesela İvanovam. Kimiz Rus'u? Azerbaycanlı olduğumuzu unutun. Biz Xankəndidəyik. Biz nə edərik? Biz onu edərik ki, Rusiyanın maraqlarını təmin edək. Yox. Bəsləmiz. Əgər biz vətənpərvər, ləyaqətli, şərəfli insanıqsa. Yox. Rusiyanın maraqlarını təmin etməliyik. Bizim üçün Azərbaycan, Ermənistan marağı 10-cu dərəcəli məsələdir. Biz Rusiyanın maraqlarını təmin etməliyik. Biz əlimizdən gələni etməliyik ki, Rusiya bölgədə möhkəmlənsin. Düzdürmü? Vətənini sevən adam kimi, millətini sevən adam kimi. Biz əksini eləsək, Azərbaycan maraqlarını gütsək kim olarıq? Onların gözündə xı satqın. Onların gözündə yox, öz gözümüz. Deyir, baxı, biz Rusuq. Bəli, satqın. Satqın, okey. Biz nədənsə daim özümüzü nağıllarla bəsləyirik ki, Rusiyanın sönməli amlar hamısı birdən-birə axşam Zabulsiyaya qaha qulağı asmalıdırlar, bozartma yeməlidirlər, düşünməlidir, görəsən Azərbaycan bayrağı niyə yaxşı dalğalanmır, bu mənfur ermənilərin axırını biz necə çıxmalıyıq, biz onları tutmalıq, Saşa, qurban olum, döymə ermi qırtıcı yazıqdır, qoy geçsin. Bu absurd nağıllardan nə vaxt sonu gələcək? Rusiya əlindən gələni edib, edir, və edəcək ki, Cənubi Qafqazı tərk etməsin. Rusiya əlindən gələni edib, edir və edəcək ki, bölgədə gərginlik səngiməsin. Çünki bölgədə gərginlik səngiyərsə, Rusiya sülhü mərhumlarına nəyə ehtiyac qalacaq? Əgər biz ermənilərlə dil tapacaqsa, problemi tam həll eləyəcəksə, Rusiya sülhü mərhumlar kimin sülhünün mərhumu uğrunda burada qalmalıdır və nəyin üstündə? İkincisi, Rusiya Ermənistandan çox sadə dildə desəm, əlini çoxdan üzüb. Çünki bilir ki, bu Ermənistanın hakimiyyəti adam olan deyil. Çox sadə deyirəm, üzr istəyirəm ifadəmə görə. Elmi sözdən desəm, Rusiya bilir ki, Ermənistan hakimiyyətində mövcud diplomatik diskursda kognitiv dissonans olduğuna görə qərbə meyilləmədə izotrop fəaliyyətlə məşğul. Gördünüz nə qədər ağlı sözlər bilirəm. Onları demirəm. Məsələ burasındadır ki, Rusiya Ermənistanda məlum üzü. Paşinyan 7 dəfə boşanmış qadın kimidir. Ona inam yoxdur. O daim macəra axtarır. Onun səhər dediyi bəyanat, axşam dediyi bəyanatdan tam ziddiyyət təşkil edir və bu normaldır. Paşinyan sülh müqaviləsini imzalayacaq. Başqa yolu yoxdur. Onu hakimiyyətə o sülh müqaviləsini imzalamaq üçün gətiriblər. İmzalayandan sonra o davacan adlanacaq, yəni xəyanatçı və devriləcək. Çıxıb gedəcək Birləşmiş Ərəb Əmirliklərinə, necə Koçaryan bu günləri Amerikaya çıxıb getdi, mühacirət elədi. Çünki missiyasını yerinə yetirdi. Bəli. O çıxdı getdi. İndi Koçaryanın fraksiyası, Hayastan fraksiyası, yəni Ermənistan fraksiyası, ikiəlli Paşinyanı dəstəkləyir. Bildiyiniz kimi son iclaslarda həmişə Serj Sarkisyanın şərəfim var, yəni şərəfsizlər şərəfim var adını qoyublar, o blokun adını. Bəli. Onlar həmişə bütün məsələlərdə Paşinyan iqtidarının əleyhinə səs verirdilər. Amma son 8 iclasda bütünlüklə Hayastan Paşinyanı dəstəkləyir. Rus üzrünü məramlarına da Azərbaycanın maraqlarına zidd olmayacaq addımlar atmamağı gözləməyin. Onlar əksinə, onlar istəyirlər ki, oradakı Qarabağlı ermənilər zəifləməsinlər, oradakı ermənilərin əllərində silah tutmağa heyləri olsun, qışqırmağa, bağırmağa heyləri olsun. Çünki Rusiya sülh məramlar üçün o təlxək, özü də çox primitiv təlxək, iqtisadçı kimi gözəl iqtisadçıdır. Gözəl analitik qabiliyyəti var. Birca məsələlərini super bilən bir Ruben Vardanyan siyasətçi kimi debildir. Və bu debil daim o Qarabağlı erməniləri qaynadacaq və Rusiyadan da tapşırıq buna bu cür verilib. Çünki bu debil Ermənistanda hakimiyyətə gəlməyə hazırlaşır. Bu bizi maraqlandırır mı? Yox. Ermənistanda hakimiyyətin Aşot, Maşdos, hansı Qarik və Haykanuşun olması bizim üçün önəmsizdir. Əlbəttə. Biz siyasətimizi ona görə qurmuruq. Biz siyasətimizi Lençova görə qurmuruq. Biz siyasətimizi Vardanyana görə qurmuyoruq. Bizim siyasətimiz olur. O rengin məsələsində gedən maşınları yoxlamaq sonra sadəcə bir atributdur. Üstəlilən gömrükdə rengenoloji baxış aparatı olmalıdır. Ona görə quraşdırmamışıq ki, birdən araya qarutuyan qaçmaq istəyən onu yolda tutaq. Yox. Biz ondan ermənilərə mesaj verdik ki, siz Ermənistan vətəndaşı ya Azərbaycan vətəndaşı olmalısınız. Yox, Ermənistan vətəndaşı pasportunu indi daşıyırlar. Bir də rəngli kardon parçası var. Üstünə də arçaq yazıblar. Onu heç özləri belə tanımır. Cəhənnəm erməni tanımır. Heç özləri belə tanımaq istəmirlər. Ermənistan vətəndaşı, oradakı surellər, karellər, nə bilim, hamısı.
Ermənistan vətəndaşı olduqları üçün onlar Azərbaycan arasında faktiki olaraq beynəlxalq hüququn primatlarına, prinsiplərinə görə qanunsuz yaşayan, miqrasiya qaydalarını pozan adamlardır. Elə geri gəlmişkən Elçin müəllim, hörmətli İlxan müəllim İlxan Şahin oğlum çox maraqlıdır sizdən öncəki evdə təklif ol. Deyib bizim asan xidmətin səyyar şəkildə o pasportların paylanılması ilə bağlı Xankəndidə işləməlidir. Yox, asan xidmətin indi səyyar orada işləməsi, mən İlxan qardaşımın dediyinə razıyam, ideya nəzəri baxımdan çox şey demək olar. Onu biz necə təsəvvür edirik? Asan xidmət orada olan ki, hücum çəkiləcək ona, dərhal. Dərhal provokasiya mənbəyi olacaq. Mütləq şəkildir. Mən ona görə həmişə demişəm, yenə də deyirəm ki, bizim üçün orada Rusiya sülhməramlarının olması ideal variantdır. Rusiya sülhməramı olmasa beynəlxalq hərbi kontingent olacaq. Hə, bizdə dostlar, əzizlər, yoldaşlar deyirlər ki, Türk sülhməramları ol, Türk əsgər. Siz Xankəndidə Türk patrolunu necə təsəvvür edirsiniz? Bilə bilirsiniz ümumiyyətlə, ermənilər onu həzm eləsinlər. Bu real olaqdır, biraz realist olaqdır. Gəlin nəzəriyyədən biraz çıxaq da. Siz bu reinteqrasiya məsələsi çox ağırlı və çətin məsələdir. Düşünün, Qarabağda yaşayan Aşot Manuçaryan Azərbaycan pasportu aldı günü bugün. Və Aşot Manuçaryan gəldi Bakıya. Mən gəldi Bakıya və götürək ki, Nərmanov rayonunda, Sabunçu rayonunda və yaxud da Nəsim rayonunda mənzil almaq istədi. Siz onun mənzilinin satılmasını sakit qarşılayacaqsınız? Qətiyyən. Həmən binada şəhid ailəsi yaşayır, sakit qarşılayacaq mı? Deməli, nəzəriyyə praktika ilə toqquşanda çox pis olur. Amma, bayaqki mövzuya qayıdırım, ermənilərin reinteqrasiyadan başqa yolu yoxdur. Bunu bilin. Heç narahat olmayın. Niyə? Düşünün, Ağdərə, Sabiq Ağdərə rayonu, indiki Tərtər və Göranboy izibati ərazi arasında bölünüb, Əsgəran, Xocalı və Xankəndi. Orada cəmisi 26.400 nəfər erməni var. Ermənilər 120 min ona görə deyirlər ki, vaxtın oradan köçüb getmiş ermənilər də sayırlar. Həmən 26 min düşünün bir anlıq ki, hər gün 10 min avro bulanın cibinə pul qoyurlar. O pulu harada xərcləyəcək? Nə alacaq? Ermənistanı gedib gələ bilmir. Çünki bizim sərhədçi hələlik, humanizm, şəfqət baxımını onları buraxır. Amma sonra yenə də beynəlxalq hüquma, beynəlxalq gömrük bəyannaməsində, Azərbaycanın və Ermənistanın imzaladıqları sənədə görə onu buraxmayacaq. Niyə buraxmayacaq? Aşot gedəcək Ermənistana. Qaydanda bizim sərhədçi onu saxlayacaq. Deyəcək, Aşot, zəhmət olmasa kameraya bax və denəm. Sən silahlı birləşmələrdə iştirak edibsənmi? Sən Azərbaycana qarşı qanunla zidd hərəkətlərdə olubsanmı? Sən Azərbaycana qarşı hər hansı bir destruktiv, silahlı və ya ekstremist fəaliyyətdə iştirak edibsənmi? Bunun araşdırılması sizcə dəqiqələr lazımdır, yoxsa günlər? Aşot təbii ki, izolyasiya salınacaq, karantinə. O araşdırılır ki, Aşot gözləməlidir. Hə, bir məsələni də unutmayın ki, gəlir incə məsələyə. Azərbaycan COVID-19 koronavirusuna görə quru sərhədlərini bağlayıb. Hamı üçün. Ermənilər istisna deyil. Biz onları hələlik yenə deyirəm, humanizmizi görə buraxaq. Aha, maraqlıdır. Sabahları biz həmən Aşota deyəcəyik, sənin PCR testin var Aşot? Yoxdur, buraxmırıq. Və haqlıyıq buraxmamaqda. Bilirsiniz, sosial şəbəkələrdə çox sual verilir ki, görəsən Lentsov bizim sərhəd nəzarət buraxılışını bağlaya bilərmi? Ermənilər orada isterikaya düşüblər, sol ayaqlarını, sinələrini vururlar ki, bandırlıq rəqslərini ilirlər, Lentsov bakıya getdi, görəcəksin, narahat olmayın. Lentsov adicə bir adam, nə üçün general polkovnikdir? O orada özü üçün general polkovnikdir. O bizim üçün adi bir Rus generaldır və salam. Lentsov bizim üçün adi bir Rus generalıdır, bir daha deyirəm. Onu olduğundan ciddi göstərməyin. Lentsov da baxır, sizin kanalları deyirəm, mən səndim də oradan da ciddi dalmışam. Kimdir Lentsov? Nə vaxtda biz Lentsovun dediyini oturub durur. Lentsov ümumiyyətlə, kim olur ki bizim sərhəd nəzarət buraxılış məntəqəsinin taleyini həll edir? Əlbəttə. O məsələlər ondan çox aşar. O məsələlər hətta Sergey Şoyğunu da aşar. Ona görə belə xırda məsələlərdə biz mümkün qədər praqmat və soyuqqanlı olmalıyıq. İsterikanı buraxın qoy ermənilər, hələ çox eləyəcəklər. Hələ onlarla çox deyəcəklər, böyük Tigran vardı, vaxtilə Əhəməni çarı gəldi, Selevkidlər də bizə belə dedi, elə dedi. İdiyatizmdir, bunlarda olan idiyatizm müalicə olunmur. Elektrik cərəyana inanın belə müraciət olunmur. Məcburuq da, Allah-u Teala da bizi belə cəza verib ki, bizim qonşumuz ermənilərdir. Nə eləməliyik?